Salam, axşamınız xeyir. Bugün Məhəmməd Əmin Rəsulzadənin anım günüdür və artıq uzun illərdir ki, Məhəmməd Əmin Rəsulzadə ilə bağlı müxtəlif fikirlər var. Bir qisim hesab edir ki, Məhəmməd Əmin Rəsulzadə tarixdən, ya ümumiyyətlə o dövrün tarixi məhdudlaşdırılır, sıxışdırılır, zaman-zaman gələcək nəsillərə ötürülmür. Bir qisim hesab edir ki, bu sıxışdırılma müəyyən şəxsiyyətə pərəstişliyi ortaya qoyur. Bu və digər məsələləri tarixçi Yadigar Sadıqlı ilə müzakirə edəcəyik. Yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Yadigar bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Aytən xanım. Yadigar bəy, Rəsulzadə ilə bağlı demək mümkündürmü ki, həmin dövrün tarixi və şəxsən Rəsulzadə bütləşdirilir? Deməzdim. Təbii, müxtəlif insanların müxtəlif yanaşması var. O cümlədən bütləşdirən, ilahiləşdirən bir insanlar da var. Məsələn, kimisi yazır ki, Rəsulzadə ümummilli liderdir. Mən şəxsən hesab edirəm ki, demokratik bir dövlətlərdə ümummilli lider olur. Çünki Rəsulzadə bəlli bir ideologiyanın daşıyıcısıdır və Rəsulzadənin də o ideologiyanın davamçıları olan şəxslər özlərini lideri saya bilərlər. İnsanların başqa qanunla qadağan olunmayan başqa ideologiyalar daşıyıcısı olmaq hüququ da var, azadlığı var təbii ki. Və belə olan adamların o tutanan solçu, sosial demokratiya yönündə, hətta komünist, kimisi daha dinin daha çox dövlət işlərində iştirakının tərəfdarıdır. Təbiidir ki, belə adamlar Rəsulzadəni özlərinə lider saya bilməz. Buna görə də ümummilli lider ifadəsi şəxsən mən qəbul etmirəm. Rəsulzadə şəxsən mənim liderimdir. Amma o ifadə mənim üçün qəbul olmaz və ümumiyyətlə bunu demokratiya zidd hesab edirəm. Təbii, belə bütləşdirənlər də var. Amma ümumən götürəndə, yox, Rəsulzadə bütləşdirmək, mən deməzdim ki, belə kütləvi səviyyədədir və Rəsulzadəni bugün 28 mayda və yaxud vəfatı günü martın 6-sında anan insanlar bu Rəsulzadənin bütləşdirilməsinə yol verirlər. Bunu deməzdim. Baxın, Yadigar bəy, şəxsən öz müşahidələrimdən deyirəm. Məsələn, neçə insan görürəm ki, yazır, pozur Rəsulzadə haqqında. Məs sanki bir şəxsiyyətə pərəstiş kimi göstərir bu məsələni. Ancaq halbuki biraz dərinə getsən, yəni bilirsən ki, bu adam heç Rəsulzadə haqqında dəqiq məlumatlara sahib deyil, heç oxumayıb, yaxından tanış olmayıb və s. Bu ola bilərmi ki, Rəsulzadə tarixinin sıxışdırılmasından irəli gəlsin? İnsanlar oxumadan, bilmədən elə ətrafındakı insanlara baxıb da bu məsələni sanki şəxsiyyətə pərəstişə çevirir. Şəxsiyyətə pərəstiş deməzdim. Sadəcə bir qədər başqa yöndə baxardım məsələyə. Bir sosial şəbəkələrin bir aurası var da. İnsanlar bacardıqca daha çox like toplamağa çalışırlar, daha popüler bir şeyler paylaşmağa çalışırlar. Bu təkcə siyasətlə bağlı deyil, başqa sahələrlə bağlıdır. Və belə insanların da Rəsulzadənin doğum günündən istifadə etməsi inkar etmirəm. Ola bilər belə şeylər. Zaten bizdə çox az hallarda insanlar özlərini göstərdiyi şəkildə həqiqətən də elədilər. O televiziyalarda da baxırsan, hamısı öz haqqında çox yüksək fikirdə, özlərini çox belə ali, nə bilim, müqəddəs bir varlıq kimi dəvət edirlər. Televizora kim çıxır elə özünü, belə sosial şəbəkələrdə də. Amma özünü çox belə ülvi varlıq kimi təqdim edir. Və bununla bir populyar olmağa, daha çox like toplamağa çalışırlar. Rəsulzadə məsələsi də bu yöndə istisna olmaya bilər. Yəqin ki, bir xeyli adam var ki, Rəsulzadəni yaxından tanıdığına görə yox, Rəsulzadəni sevdiyinə görə yox. Sadəcə daha çox populyar bir şey paylaşmaq və daha çox like toplamaq xatirinə bunu edə bilər. İstisna deyil. Zaten Rəsulzadəni siyasi baxışdan da bəyən paylaşanlar içərisində müxtəlif yönümlü insanlar var. Kimi üçün Rəsulzadə bir dövlət qurmuş insandır, başqalarının bir yerdə təbii ki. Və tutalım, Rəsulzadə demokratik dövlət yox, hər hansı bir xanlıq, şahlıq, nə bilim,
avtoritar bir hökumət qursaydı belə, həmin insanlar onun şəklini paylaşacaqdı. Əsas odur ki, Rəsulzadə müstəqil dövlət yaradı. Bir qisim insanlar da var ki, mən də özümü o cərgəyə aid edirəm. Məsələ təkcə onda deyil ki, Rəsulzadə dövlət yaradı. Rəsulzadə həm də demokratik bir dövlət yaradı. 100 il sonra belə insan hüquqlarının, azadlıqlarının 100 il bundan əvvəllə müqayisədə xeyli inkişaf etdiyi bir dövrdə yaşadığımız halda belə, indi bu inkişaf Azərbaycana aid olmasa da, hər halda dünya üzrə. Bugün belə biz o dəyərlər baxımdan, prizmadan baxanda cumhuriyyətlə fəxr edirik. Belə bir dövlət yaradır. Mənim üçün şəxsən əsas olan budur. Digər tərəfdən, Rəsulzadə təkcə dövlət qurucusu deyil və yaxud dövlət qurucularından biri deyil. Rəsulzadə həm də bir milli ideyanın, demokratik dəyərlərə, nə bilim, elmə, təhsilə, müasir çağırışlara cavab verən, azlıqda qalan insanların hüquqlarını müdafiə edən və s. çox mütərəqqi bir dəyərlərin daşıyıcısı və ömür boyu bir carçısı olmuş bir insan. Yəni, Rəsulzadə mənim üçün şəxsən təkcə cumhuriyyət deyil. Rəsulzadə həm də cumhuriyyətdən əvvəl və cumhuriyyətdən sonra 35 il mühacirət dövründə inanılmaz axır şərtlər altında Azərbaycanın həm istiqlaliyyət, həm demokratiya, hürriyyət şüarlarını, məsələləri uğrunda mübarizə aparmış bir mübarizi, bir prometeydi. Ümumiyyətlə, Yadigar bəy, Rəsulzadə tarixlərdən sıxışdırılırmı? Məsələn, 10-15 il əvvəllə müqayisə etdiyi də necədir vəziyyət indi? Həm orta məktəbdə, həm tutaq ki, ali təhsil müəssisələrində və yaxud da ki, digər bir anım günlərində və s. Rəsulzadə ilə bağlı məlumatlar məhdudlaşdırılırmı sizcə? Məhdudlaşdırılır. 10-15 il bundan qabaqçı qədər olmasa da, bir cüzi bir irəlləyiş var. Salam, indi bir verilişdə filmdə çəkdilər, hərdən bir verilişdə verirlər. 15 il bundan qabaqçına mübahisədə bir bağlıca cüzi bir irəlləyiş var. Amma təbiidir ki, bu nə Rəsulzadənin, nə də Cumhuriyyətin digər qurucularından, eləcə də xaricdə, Cumhuriyyətin sübutundan sonra xaricdə yaşanmış və mübarizə aparmış digər insanların Azərbaycan tarixinə, Azərbaycanın milli ideyasına verdikləri tövbə ilə müqayisə olunmaz dərəcədə cüzidir. Çox azdır. Və ümumiyyətlə, bunu mən bu yanaşmanı təkcə Cumhuriyyət adımlarına da indi biz cüzi əsasən onlardan bəhs edirik, danışırıq. Amma ümumiyyətlə Azərbaycan tarixinə, elm, ədəbiyyat, mədəniyyət adımlarına qarşı ümumiyyətlə bir Əli bir qısqancılıq var, bir layiqincə qiymət verməmək var. Son illərdə müstəqilliyidən bəri neçə adama tutalım xatirəsini əbədəliləşdirmək üçün bir addımlar atılır. Son zamanlar bir Hacı Zeynalabdin Tağıyevə bir heykəl qoydular. O heykəldə xeyli müzakirələrə səbəb oldu, bir mənalı qarşılanmadı. Əvəzində bir dastan qəhrəmanı olan, dastan personajı olan Koroğlunun nə bilim, metro stansiyası var, heykəli var, az qala hər rayonda adına küçələr var. Olduqca belə qeyri normal bir siyasət yürüdür və bu xüsusən Cumhuriyyət xadimlərinə münasibətdə özünü daha bariz şəkildə nümunə göstərir. Tutalım, bilirsiniz, Rəsulzadənin məzarı Ankara'dadır. Fətəli Xan Xoyskinin, Həsən Bəy Ağayevin məzarı Tiflisdədir. Əlməqdan bəy Topçubaşovun məzarı Ankara'dadır. Xəlil bəy Xəsməmmədovun məzarı İstanbuldadır. Azərbaycanın dövlət xadimləri, səfirləri, diplomatik o nümayəndəliyə daxil olan hansı şəxslərin bu məzarları ziyarət etməsi, öz ehtiramlarını bildirməsi halına rəst gəlmişsiniz. Halbuki, tutalım, başqa az əsərin tərkibindən çıxmış digər respublikalarla bağlı. Bunu xeyli nümunəni görmək olar. İnternetdə axtarsanız, Ukrayna prezidentinin Stepan Bandera'nın məzarını ziyarət etməsi halına rəst gələ bilərsiniz. Halbuki Bandera dövründə
Ukrayna'da mövcud olan siyasi rejim, onun attığı addımlar, biraz antisemitizm meseleleri ve diğer meseleleri bakanda bizim cumhuriyeti ve bizim cumhuriyetin xadimleri kat kat yüksek seviyede bir faaliyet göstermiş insanlardır. Ama onlara olan münasibet daha yaxşıdır. Neyin ki bizim o hakikaten tam 100% fəxr etmək hüququmuz olan insanlara münasibet ise tamamıyla başka cürdür. Baxın, bugünlərdə siz qeyd elədiniz ki, 10-15 il əvvəllə müqayisədə vəziyyət bir qədər yumşaqdır. Lakin xatırlayırsınızsa, elə dünənlərdə müzakirə olunurdu ki, Dövlət Televiziyası Məmməd Əmin Rəsulzadə ilə bağlı filmi yaymaqdan imtina eləyib son anda. Deyilənə görə orada məsələ bir cümlədən ibarət olub. Onu yəqin o cümlə olmasaydı ve düzü indi mən də bir qədər üçüncü adamlardan məlumatlanmış bir adamam. Nə qədər həqiqətdir deyə bilmirəm. Amma deyilənə görə məsələ ondadır ki, orada səhv eləmirəmsə belə bir cümlə işlədim ki, Rəsulzadə Azərbaycan xalqının ən səmimi sevgisidir. Təbiidir ki, artıq ASV rəhbərliyində o cümlədən sonra Heydər Əliyevlə analogiya aparılır və təbiidir ki, o film artıq yığışdırılır. Bu iş sırf o cümləyə görə çox güman ki, yığışdırılır. Bayaq o cümlə olmasaydı, yəqin ki, verərdilər bu yumşalmanın əlamətlərindən biri olaraq. Düşünürəm ki, verərdilər 20-25 il bundan fərqli olaraq. Ümumiyyətlə, Rəsulzadə haqqında heç veriliş çəkmək, burada hansısa cümlədən söhbət getmək, heç veriliş çəkmək ürəklərindən keçmir. Təbii mən indi bunu deməklə o absurd addıma bir haqq qazandırmaq istəmirəm. Ümumiyyətlə filmi çəkən insan yaradıcı insandır. Onun subyektiv fikirlərini səsləndirmək var və onun ixtiyarı var fikirləşsin ki, Rəsulzadə Azərbaycan xalqının ən səmimi sevgisidir. Mən də bu fikri bölüşürəm. Bir başqası isə bunu bölüşməyə də bilər. Və bu cümləyə görə filmin bir filmdir, verilişdir. Bu yayımdan çıxarılması təkcə Rəsulzadəyə olan bir anormal münasibətin deyil, ümumiyyətlə insan yaradıcılığına, insanın sərbəst düşüncə hüququna olan bir hörmətsizlikdir. Baxın, 28 may tarixinin də adı dəyişdirildi. Bu ümumiyyətlə bir qədər belədir ki, səhv eləmirəmsə Gürcüstanda o vaxt mən daha dəqiq baxmışdım. Gürcüstanda müstəqillik günü gedir və yaxud Ermənistanda Respublika günü gedir və yaxud da ola bilər əksinədir. Yəni ola bilər müstəqillik günü olsun, ola bilər Respublika günü olsun, ola bilər müstəqillik və Respublika günü olsun. İkisi də ola Yani bilər. mahiyeti değişmedi Amma mi? əslində mahiyyət dəyişməyə bilər. Bu günləri bizim xeyli uzaqlaşmışıq da, Respublika dəyərlərindən xeyli uzaqlaşmışıq. O vaxtı, deməli, Rəsulzadə 1953-cü ildə Amerikanın səsi ilə, səsi radiosu ilə çıxış edəndə, Cumhuriyyətdən danışanda deyir ki, parlamento hakimi mütləq idi. Parlamentodan razılıq almadan, icazə almadan heç bir hökumət iş başında qala bilməz. Yəni, bu respublikaçılıqdan, bu xalq hakimiyyətinin mahiyyəti belə sadə şəkildə desək, bundan ibarətdir. Bugün isə Azərbaycanda həmin o respublikaçılıq onsuz da yoxdur. Parlament yoxdur. Parlament bir dəftərxana idarəsinə dönüb. Prezident aparatından gələn bütün nə qədər absurd, nə qədər anormal, nə qədər qanunsuz, insan hüquq və azadlıqlarına zidd olan nə qədər şey varsa hamısına bir-bir və hətta 5-10 nəfərin belə demirəm əksəriyyətin, hətta 5-10 nəfərin belə etiraz etməyə cəsarəti çatmayacaq bir şöbəyə çevrilib. Onsuz da biz respublikaçılıqdan xeyli uzaqlaşmışıq. Bir ailənin hakimiyyətdə olması 30 ilə yaxın müddət ərzində, bu da onsuz respublikaçılıq dəyərlərindən uzaqlaşmışıq və belə olan halda tutalım həmin günün respublika günü kimi yenə də qeyd olunması da ciddi bir şey dəyişmirdi. Və yaxud əgər bir demokratik ölkə, demokratik bir olarsa, həmin günün müstəqillik günü kimi adlandırılması da bir şey dəyişmir. Və yaxud deyən edirəm, o üçüncü variantda var, müstəqillik və Respublika günü kimi. Şəxsən mən istəyərdim ki, o Respublika günü kimi qalsın. Çünki bayaqki fikrimə qayıtmalı olacağım ki, mənim üçün təkcə əsas o deyil ki, biz müstəqil dövlət qurmuşuq. Mənim üçün əsas olan odur ki,
fəxr ediləsi, insan hüquq və azadlıqlarına qiymət verən Rəsulzadənin dediyi kimi parlamentin hakimi mütləq olduğu, hökumətə nəzarət etdiyi, hökumətin parlament qarşısında hesabatlı olduğu bir dövlət qurmuşuq. Mənim üçün bu olduqca önəmli bir şeydir. Əgər 18-ci ildə baş verən, başqa ölkələrdə baş verən, Orta Asiyada xanlıq yarandı, haradasa, əmirlik yarandı. Əgər Azərbaycanda da belə bir dövlət yaransaydı, mən şəxsən ondan heç fəxr etməzdim. Hərçənd təbii başqa bir dövlətin tərkibindən çıxıb müstəqil olmaq bir önəmli addımdır. Xalqın öz təyini müqəddəratını həll etmək üçün sonra həmin əmirlik də olsa, xanlıq da olsa demokratik bir dövlətə çevirmək imkanı yaratmaq üçün müstəqillik böyük şeydir. Amma hər halda belə bir şey olsaydı ki, Cumhuriyyətin taleyini yaşayan bir xanlıq, əmirlik 2 il mövcud olur və sonra da Rusiya tərəfindən işğal olur. Mən şəxsən o dövlətdən heç fəxr etməzdim. Amma Cumhuriyyətlə fəxr edirəm. O günün də Respublika günü və ya Cumhuriyyət günü adlandırılmasına daha çox üstünlük verərdim. Amma dediyim kimi mahiyyət bununla dəyişməyir. Əsl mahiyyət bugün Azərbaycanda mövcud olan siyasi rejimdədir. Aydındır. Yadigar bəy, çox sağ olun. Təşəkkür edirəm sizə. Buyurun, mən sizə təşəkkür edirəm. Uğurlar hələlik. Sağ olun.